8 iyun Rusiyada Topdog təşkilatının çempionu Naim Samuray Davudov Rusiyalı Sergey Kratos Kalininlə qarşılaşdı. İlk saniyələrdən Kratos pingvin kimi tullanır. Sol hookla rəqibi vurmaq istəyir. Naim isə sağ uppercutla iç zərbəni hiss elətdirir. Ardınca isə Kratos Samuray üçüncə sıxıb ağır sağ zərbə ilə az qala başını qopardır. Döyüş davam edir və növbəti sağ uppercutla Samurayın kapasını çıxardır. İkinci raundda uzaq məsafədən bir neçə dəfə uppercutlarla və cəblərlə güllələyir. Üçüncü raundda növbəti dəfə rəqibini küncə sıxaraq heyvanoy kimi yerə sərir və dayanmadan vurur. Sonda isə Samuray dəqiq zərbələri çoxaldır və Kratosun üzünü əzilmiş kartuşkaya oxşadır. Nəticədə Naim Davudov hakimlərin yetişdirdiyi qərarı ilə qələbə qazanır.